Hə, deməli 54 il əvvəl baş verən bir hadisədir İkram müəllim. Biz bu xanım çıxanda öncədən mənə bir söz dedi. Dedi ki, Xoşqədəm xanım, əgər qorxmayıb gedəcəksinizsə, sonuna qədər mənə deyin. Sual verdim ki, niyə qorxum, nədən qorxum? Mənim qorxacağım yalnız Allahdır. Səbəb nədir? Dedi ki, bəs mən bir dəfə bir yerə çıxmışdım, bir verilişə. Məni yarı yarımçıq oradan çıxartdılar ki, get, yəni mən indi bugün başa düşdüm. Bir də baxdım, efirə hazırlaşıram. Bir nəfər yazıb ki, mən Lətif kişinin nə bilim nəyəm. Sözün açığı heç belə yadımda da qalmadı ki, kimidir, nəçisidir. Bir yığın maddə yazıb mənə. Maddələr yazıb, filanıncı maddə, filanıncı bənd, filanıncı yazdım, yazıbdı ki, bəs siz bunu, yəni belə də dayandırın. Yoxsa nə olacaq? Məni təhdid. Mən də izah elədim ki, bir xanım çıxıb. Bu proje bir proyektdir və bu proyektdə birinci nə Almara xanım deyil, nə də sonuncu Almara xanım olacaq. Burada insanlar gəlir, öz yaxınlarını axtarır. Almara xanım da 54 il əvvəl doğulan oğlu İlqarı axtarır. Hər halda burada axtardığım müddətcə də bu verilişdə, ümumiyyətlə bu verilişdə mənim çalışdığım bir şey var ki, haqq tapdanmasın, təhqir olmasın və bunu da bütün, bax gördünüz, oradan da qısa bir xatırlatma verdim, orada belə bir hüquqşünassınız. Ən ağır istintaklarda vəkillik eləmişsiniz, ən ağır illərinizi həsr eləmişsiniz, Sovet dönəmindən ta ki müstəqilliyimiz də daxil olmaqla. Bir dənə qanunsuz nəsə görürsünüz, bax burada, bax bu ana qədər. Xeyr, xeyr. Hə, aydındır. Deməli, mən də İkram müəllim yazdım ki... Onun haqqıdır, deyir ki, mən axtarıram oğlumu, heç kim onu qadağ eləyə bilməz. Heç kəs qadağ... Və yaxşı iş görür. Axtarar da adam, ola bilsin 10 il, 15 il, 20 il axtarmayıbdır, amma 21-ci il axtarıbdır, içində bir... Oyanış olub, nəsə bir şey, Allahdan bir vəhiyyə, axtarırlar, yaxşı edir, onu dayandırın demək, mənə belə gəlir ki, onu... Buyurun, siz də gəlin, burada mənim o vaxtı sən mənə bu, belə deyək, dastanı yazardın ki, o zaman ki, mən sizə haqq verməyim danışasınız. Mən deyirəm, buyurun, gəlin, bərabər axtaraq, buyurun, gəlin, fikrinizi söyləyin. O gün mən Lətif kişi ilə danışdım, otağıma çağırdım. Yeganə insan idi ki, otağıma daxil olarkən telefonunu əlindən almadılar. Dedim ki, 80 yaşlı kişidir. Bu telefonu almaq onun əlindən hörmətsizlikdir. Qoy telefonumla gəlsin, keçsin. Oturdu, mənə söz verdi ki, qızım, mən bir kişi kimi köhnə kişilərdənəm. Kişi kimi söz verirəm, gedirəm, birinci gün gələcəm. Birinci gün Lətif kişi gəlmədi. Amma olsun, mən... Amma əvəzinə dastan yazıldı. Bəli, əvəzinə bugün birisi çıxıb, indi bilmirəm də, yəni belə deyək, Lətif kişi qalıb bu tərəfdə bir başqası dastan yazıb, mən də ona elə buradan məsləhət görürəm ki, bu dastana ehtiyac yoxdur. Qanunun qarşısında başım aşağıdır, belədir hər birimizin, hər bir vətəndaşın və bugünə qədər də bu efirdə qanunsuzluq olmasın deyə, bütün insanların haqqı tapdanmasın deyə əlimdən gələni etdim və edəcəyəm. Biri, profesional jurnalistikadan gəldiyim üçün, ikinci, əziyyət çəkib təhsil aldığım üçün. Bakı Dövlət Universitetinin hüquq fakültəsini bitirmişəm. Hər bir maddəni də, onun bəndlərinin də, bütün məcəllələri də, vaxtım olanda qəbul olunan, əlavə edilən nələr varsa hamısını oxumağa çalışıram. İnşallah mən də bir günlər o vəkillər sırasına qoşularam. Bu arada da bugün eşitdim ki, vəkil evi artıq, yəni bina da ayrıldı. Baxdım, Anar mənim paylaşım eləmişdi. Təbrik edirəm də bu arada bütün vəkilləri. Yəni, məsələ budur. Bilin, Almara xanım, nə qədər təhdid olsa da, qarşımızı kəssələr də sonuna qədər, mənim ən böyük bədbəxtçiliyimmi, xoşbəxtçiliyimmi bilmirəm, İkram müəllim. Budur ki, mən də belə tərsəm də,